Badamdar qəsəbəsində sürüşmənin baş verdiyi ərazidə görülən işlər çərçivəsində təbiət hadisəsinin fəsadlarının aradan qaldırılması məqsədilə Fövqəladə Hallar Nazirliyi tərəfindən əks tədbirlər layihəsi həyata keçirilir. Layihə işləri 3 mərhələdən ibarətdir. Birinci mərhələ sürüşməyə səbəb olan yeraltı suların səviyyəsinin aşağı salınması, ikinci mərhələ terasların yaradılması, üçüncü mərhələ isə yamacın aşağı hissəsində dəmir-beton svaylar üzrə monolit istinad divarlarının inşa edilməsi və yolun bərpasından ibarətdir. Hazırda birinci mərhələ üzrə işlər çərçivəsində yamacın yuxarı hissəsində 3 ədəd dərinliyi 30 metr, eni isə 3,5 metr olan drenaj quyusu qazılıb. Birinci ve ikinci quyular layihə uyğun olarak tamam bir-biriyle əlaqəsi yaradılmışdır. Yeraltı sular layihə əsasən ümumi kanalizasiya sisteminə qoşulmuşdur. Və bu onu da qeyd etmək istəyirəm ki, layihə ərzində yəni qazma prosesinin müşahidələr əsasında mütəxəssislər tərəfindən müəyyən edilmişdir ki, rejim quyuları üzərində apardığımız monitorinqlər yeraltı suların səviyyəsinin 2 metrə qədər indiyini müşahidə etmişdir. Layihəyə görə bütün quyuların aşağı hissəsində 2 səviyyədən ibarət olmaqla, ümumilikdə 63 ədəd uzunluqları 50 metr və diametri 40 mm olan üfüqi drenaj borları quraşdırılmalıdır. Sonda bu quyular dib səviyyəsində bir-biri ilə birləşməli və yığılmış sular ən aşağı quyu olan birinci quyunun dib səviyyəsindən öz axımı ilə kənarlaşdırılır. İkinci mərhələ üzrə yamacın üst hissəsində birinci terras ankerlərlə birlikdə inşa edilib, növbəti terraslarda işlər, drenaj quyularındakı işlər tam başa çatdırıldıqdan sonra davam etdiriləcək. İşlərin üçüncü mərhələsinə isə birinci və ikinci mərhələdəki işlər bitdikdən sonra başlanılması nəzərdə tutulur.